Sosyal şəbəkələrdə də oxudum, biraz yazırlar. Hərbi xidmətdə olan, Qarabağda döyüşənlər hamısı, digərləri medal haqqında danışırlar. Hansı ki, vətənə xidmət ediblər, amma lazım deyildi. Əslində ermənilərə güllə atanlar danışırlar, onlar bizim düşmənimizdir. Hər adama elə belə medal verməzdər, nə olsun ki, gedib Qarabağda döyüşü. Bax, bu iki orden yuxarıdan. Bir şöhrət ordenidir, bir də vətənə xəyanət ordenidir, onu birinci dərəcəli xəyanət, bunu cənab prezident verib mənə. Aşağıda olanların yarısını da cənab prezidentin sərəncamı ilə Əlifba bayramında almışam. Bu tərəfdə SSRİ Ali Sovetin rəyasət heyətini qərarı ilə almışam, sukalığa görə. Mən birinci dərəcəli suka olmuşam, bu hər adamda ola bilməz, heç kəs də olmaz, ancaq məndə olur. Qvardiya, mən su qalıq məktəbi qurtarmışam, mən satqınlıq eləmişəm, hər adam bunu bacarmaz, yenə borcluyam mən Heydər Əliyevə. Qalanları da medallardır hamısı, ona görə də medal bilməyən, gedib Qarabağda döyüşən, mənim erməni qohumlarıma güllə atanlar danışmasınlar medaldan. Qarabağ döyüşlərində döyüş nə olsun, bax bu deyə onlar döyüşüb mən medal almışam. Yarısı Afqanistan medallardır. Bax, bunu Serj Sarkisyan özü özəliyinə bağışlayıb. Ermənistanın Legion ordenidir. Mən fəxr edirəm. Bir daha minnətdaram mən cənab prezidentə birinci... Oh, блядь!